Balakəndi avtomobil təmiri sexi içərisindəki avtomobillə birlikdə yanaraq kül olub. Rayonun Katex kənd sakini Fərruh Piriyevə məxsus ümumi sayısı 80 kvadrat metr olan avtomobil təmiri sexində anidən yanğın baş verib. Yanğının söndürülməsi üçün əraziyə Zaqatala və Balakən rayonlarının dövlət yanğından mühafizə hissəsinin 3 yanğın söndürən texnikası və şəxsi heyəti cəlb olunub. Yanğın nəticəsində sexin yanar konstruksiyaları və təmirə gətirilən minik avtomobili yanıb. Yanğının ətrafdakı tikililərə keçməsinin qarşısı alınıb. Xəsarət alan olmayıb. Faktla bağlı araşdırma aparılır.